danışan Əhmədov Niyəmmədin anasıdır. Mən burdan səslənirəm İlham Əliyevə. Görün mənim oğluma nəyə görə, nə səbəbə. Mənim oğluma 15 il iş verib. Mənim oğlum haqqı subutsuz bir Azərbaycan gəncidir, bir idmançı oğuldur. Onun üstünləri günahı nədir, onun haqqı subutu nədir? Onsuz da hər şey məlumdur, onsuz da hər şey aydındır. Heç mənim izah eləməyimə dəyməz, bunun Azərbaycan xalqı. Bilir ki, bu oğul bir günahsız oğuldur. Buna nədir, əri kəlməyə qarşı saxta ifadə almaq üçün, buna belə vəhşicəsinə elə bir ayda, iki ayda, buna nədir, belə işgəncəli, belə vəhşicəsinə mənim balam işgəncələr altında qalıbdır, işgəncələr. Elə o işgəncənin əvəzi elə 20 ilə əvəzdir, 15 ilə əvəzdir. Mənim oğlumdan nə istəyirlər, mənim oğlumdan nə alıb edə bilmirlər. Ermənin terrorçularına 6 ay həbs verib buraxıb. Mənim oğlum bank dağıdı, mənim oğlum onun sonra büdcə dağıdı. Mənim oğlum terrorçuluğu kimlə müəyyənləşdiribdi? Kimlərlə gedib, kimlərlə gəlib, onu haqqı sübut eləsin. Görüntüyə versin mənim balamı, nə işdir, nə qayırıb, nə eləyibsəsə görüntüyə versin. Onun görüntüsü bir odur ki, lider Əli Kərimin qolundan tutmaqdır. Ona görə mənim oğlumun görüntüsü odur, ona görə mənim oğlumdan əlçək verirlər. İndi də ona veriblər bir gəncə 15 il iş, nəyə görə, nə səbəb veribdir. Mən oğlumu belə tələb edirəm ki, mənim oğlumu belə azadlığa buraxsınlar, ondan əl çəksinlər. Mənim balam da nədir, türmədə o neçə gündür acılıq aksiyası verir. İndi də mənim, onu indi də bəli, bu fikirlə onu öldürməyə çalışırlar. O Allahın suyunu da içmir. O məhkəməsi olubdu, o məhkəməsində danışa bilməyibdi. Ona zorla gətirib su içirdiblər. O suyla o bir kəlmə orada danışıb, onun məhkəməsi yenə orada bir də qapalı olubdu. Onun həyətinə yığılan müsəlmanları, qadınları belə əziflər, belə vəhşicəsinə tapdalayıblar. Onun hamısını polislər belə küçələrə, belə uzaq yerlərə dağıdıblar. Belə hakimiyyəti olarmı, belə hökmranlı olarmı? İstər hakimiyyət olsun, istər oradakı prokuror olsun, məhkəmə olsun, bir Allahdan qorxsunlar, bir insafı olsunlar. Heç olmasa bir öz balalarını yadına salıb, balalarını bağış, balalarına bağışlasınlar ki, belə gəncə 15 iliş günahsız oğula 15 iliş vermək olmaz, 15 iliş. Özü özlərinə nə deyir, gənə bir deyirəm Allahdan qorxsunlar. Bəndədən qorxsunlar, mənim oğlumu azadlığa buraxsınlar. Mənim oğlumu həbsxanada acılıq asiyası keçirir. İndi də onu orada öldürmək istəyirlər. Fikirləri nədir bununla? Uca bir ildir, 7 aydır yatır, bununla ürəkləri soğumadı mı? Əgər mənim balamın başına bir şey gələrsə, mənim balama bir şey olarsa, olarsa gedin mən o türmənin qabağında, mən özümə od verib özümü yandıracağım. Qoy bütün hakimiyyət, qoy bütün milyonlar, bütün ölkələr bilsin ki, Azərbaycanın belə qanunsuzluğa yol verən belə hakimiyyəti var. Hakimiyyəti var, qoy hamı bunu bilsin ki, belə bir hakimiyyət, qanunsuzluğa, qanunsuzluğa yol verməyən hakimiyyətimiz var. İlham Əliyev, sizə mən bir böyük kimi, bir ağsaqqal kimi, sizə mən bir ana kimi, bir Azərbaycan qadını kimi, bütün Azərbaycanın anaları kimi mən sizə bir də müraciət edirəm, öz belə nədir, fikrimi bildirirəm ki, mənim oğlumu insafa gəlin, öz balanızı yadınıza salın ki, hələ ki, hökmranlıq deyin ki, bizim əlindədir, nə istəsək biz eləyə bilərik, elə döy yox, bir Allahdan qorxun, göyə baxın, bir aşağı baxın, deyin ki, bizim də balamızın başına nəsə gələ bilər. Uca, mən artıq dözə bilmirəm, mən həyatımı şovunu yaşayıram. Mənim balamı türmədə öldürməyin, mənim balamı azadlığa bıraxın. Mənim balamın başına bir şey gələrsə, gedib mən o hökmün nədir, o məhkəmənin qavanda, o türmənin qavanda mən özümü od verib yandıracağım. Qoy bunu bütün hamı, Azərbaycan xalqı bunu, bütün milyonlar bilsin ki, Azərbaycanda belə qanunsuzluğa yol verən hakimiyyətimiz var. Sizə bir də müraciət edirəm ki,
sizə xahiş edirəm ki, Allahdan qorxun. Balanızı yadınıza salın ki, bu gənc bir cavan oğlandır. Buna günahsız yerə 15 il iş nə deməkdir? 15 il işə kim qalır? Hamının həyatı məhv olur. Mənim balamın sonuna girirsiniz. Mənim balamı azadlığa bıraxın. Mənim balamı azadlığa bıraxın. Mən gedib orada od verib özümü yandıracağım. Mənim balamı aldı insafa gəlin. Ya prokuror olsun, ya məhkəməsi olsun, öz balanızı yadınıza salın ki. Sabah mənim də balamın başına bir şey gələr, bu qədər. Uca mən həyatımın sonunu yaşayıram. Həyatımın sonunu yaşayıram, mən yaşaya bilmirəm. Mənim balamı günahsız, balamı günahsız gənci boynuna şər atıb, böhtan atıb. Mənim balama 15 il iş verməyib. Bu heç bir yerdə görünməyib. Bu heç bir yer qanunda yoxdur. Mənim balamı azadlığa bıraxın. Mən artıq dözə bilmirəm, ey dözə bilmirəm. Mən od verib oturmanın qabağında, o hakimiyyətin qabağında mən gedib orada özümü yandıracağım. Daha mən artıq dözə bilmirəm. Həyatımın sonunu yaşayıram mən. Həyatımın daha bu qədər, daha mənim sözüm tarifdir.